Həyat boyunca hər kəsin bir çox vərdişləri olur. Elə vərdişlər ki, onları nəyə görə etdiyinizin belə fərqində olmursunuz. Eyni bugün sizə danışacağım dırnaq yemə vərdişi kimi. Bəzən stres, narahatlıq və davranışları kontrol etmə zamanı ortaya çıxan dırnaq yemə vərdişi əslində beynin bir növ rahatlama mexanizmidir. Dırnaq yeyərək kontrol əlimdədir deyə düşünsəniz də, bu zaman qısa müddətli rahatlama kimi sizə görünsə də, stres səviyyəsini nəzarətdə saxlayan kortizol hormonunun səviyyəsini aşağı salsa da, sonradan bu vicdan əzabı kimi də sizə geri dönə bilər. Bəs nə etmək lazımdır? Dırnağını yemə əmri alan bir çoxları var ki, bu onları narahat edir. Amma unutmayın ki, qadağan etmək heç bir vərdişi ortadan qaldırmır. Hər vərdişin altında yatan bir çox duyğular var. O duyğuları təyin etməklə duyğuları dəyişsəz, davranışlarınız da mütləq dəyişəcək. Buna görə də mütəxəssislərimizə müraciət etmək lazımdır. Amma bizə gələnə kimi bir çox nəfəs alma vərdişləri, barmaq çalışmaları və eyni zamanda da diqqət yönləndirmə texnikaları var ki, bunları özünüz bacarmasanız, mən sizin yolunuzu gözləyirəm. Gəlin ki, şəfanıza vasitə olaq.